kəbətək dövrəmdə təvaf edərdin. Yanağından axan yaş olardım kəş. Yarıb var qüvvənlə insan selini, öpmək istədiyin daş olardım kəş. Rəbbimdən özünə məni dilərdin. Ömründən ömrümə bir nur çilərdin. Sənsiz öldüyümü zalım bilərdin, arzular içində baş olardım kəş. Alnına tökülən telin olardım, əlini qoyduğun belin olardım, yurt yuvan bir doğma elin olardım, gözünün üstündə qaş olardım kəş. Gözünün üstündə qaş olardım kəş. Dəyərli insan, dəyərli bacım, dostum, sevinc azadlı qələmimdir. Allah ürəyinə sağlıq, qələminə qüvvət versin.